İndi ikinci şuraya. Elbette ki bu idmançı indi birinci pilliyeye yüksələ bilər. Dünyada heç kəsin eləmədiyi hərəkət. Budur. İkili Sarta və üçlü Wind edərək. Yaxşı dalındı. Bəli. Təslimat mərhələsində bu hərəkətdə yıxılmışdır. Yəni, əsas fərq budur. Yəni, idmançını qalib edən hakimlərin yüksək qiymətləndirməsinin səbəbi bax, bu hərəkətlər idi. Özünə məxsus hallarla, hərəkətlərlə. Yəqin ki, artıq yekunlaşdıracaq. Bəli. Yəni, son hərəkətlərinə diqqət edirək. Dörtlü Wind. Aferin. Gəl uçuray, 50. Budur, ekranlarınızdadır. Dünyanın ən güclü gimnastlarından.